Salam dəyərli müəllimlər, hər vaxtınız xeyir, necəsiz? Ümid edirəm ki, hər biriniz yaxşı olasınız. Bu videonu çəkməkdə başlıca məqsədim ondan ibarətdir ki, bildirmək istəyirdim ki, artıq coğrafiya fənni üzrə istər MİQ, istər abituriyent, istərsə sertifikasiya tipli hazırlıqlarımıza start vermişik. Dərslərimizdə iştirak etmək istəyən şəxslər 051-947-8424 mobil telefon nömrəsi vasitəsilə əlaqə saxlaya bilər. Dərslərimiz həftədə 2 dəfə Google Meet onlayn platforması vasitəsilə həyat keçirilir. Hər mövzunun sonunda xüsusi mövzu sınaqları, ilin sonunda isə MİQ və abituriyent tipli testlər işlənəcək. Həmçinin dərslərdə iştirak edən şəxslərə müxtəlif PDF-lər və coğrafiyanın müxtəlif mövzularına aid hazırlanmış xüsusi xəritələr göndəriləcək. Ekran paylaşımı vasitəsilə çətin tipli sualların və xəritə suallarının izahı bir-bir veriləcək və hər kəsə fərdi formada yanaşılacağından heç kəsin şübhəsi olmasın. Çalışacaq ki, nəticəmiz yüksək olsun. Əgər siz də bizi özünüzə müəllim olaraq layiq görürsünüzsə, qeyd edilən nömrəni əlaqə saxlayıb dərslərimizə qoşula bilərsiniz.